hər kəsdən xahişimiz budur ki, xəbərə keçmədən öncə videonu like edin və fikirlərinizi bizimlə bölüşün. Günlük ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş zingrovunu aktiv edin. İşsizlərdən və xüsusi karantin rejiminə görə işini itirən qeyri-formal məşğul şəxslərdən ibarət az təminatlılardan daha 100 min nəfər üçün bir dəfəlik vəsait köçürülüb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən Baku WS-ə məlumat verilib. Bununla da pandemiya ilə əlaqədar mühüm sosial dəstək proqramlarından biri olan bir dəfəlik ödəmə proqramı üzrə 600 min şəxsin müəyyən edilməsi və onlara aprel ayına dair ödənişlərin olunması prosesi yekunlaşıb. Prezident İlham Əliyevin tapşırığına əsasən bir dəfəlik ödəmə proqramının əhatə dairəsi 3 dəfə artırılmaqla bir dəfəlik ödəmə verilənlərin sayı 200 mindən 600 minə çatdırılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən aprelin 9-undan ödəniş prosesi həyata keçirilib. Onlar göndərilən SMS-lərdə göstərildiyi qaydada poçt şöbələrindən və ya bank filiallarından vəsaitlərini alıblar. May ayına dair bir dəfəlik ödənişləri isə həmin vətəndaşlar bank kartları vasitəsilə alacaqlar. Nazirliyin sifarişi ilə hazırlanan kartlar banklar tərəfindən hazırda onlara təqdim edilir. Digər sosial müdafiə və aktiv məşğulluq tədbirlərində olduğu kimi Nazirlik bu sahədə də şəffaflıq və ictimai açıqlıq prinsipini rəhbər tutur. Bu məqsədlə bir dəfəlik ödəniş edilmiş 600 min şəxsin siyahısını da Nazirlik rəsmi saytında yerləşdirib. Xatırladaq ki, ötən dövrdə həmçinin ünvanlı dövlət sosial yardımı alanların siyahısı, imtiyazlı şəxslərin mənzil və fərdi ev növbəliyi siyahısı, İmtiyazlı şəxslərin avtomobil növbəliyi siyahısı, mənzillə təmin edilənlərin siyahısı, avtomobillə təmin edilənlərin siyahısı, ödənişli ictimai işlərə cəlb edilənlərin siyahısı da Nazirliyin saytında yerləşdirilib. Eyni zamanda özünü məşğulluq proqramına cəlb edilənlər və onlara təqdim edilmiş aktivlər, aktivlərin təhvil verilməsini əks etdirən rəsmi sənədlər, foto və video materiallar da saytda. Onu da nəzərinizə çatdıraq ki, Nazirliyin saytları videonun aşağısına linkləri yerləşdirilib, daxil ola bilərsiniz.